Şuşa şəhərciyində mənzil qarət olunub, məişət əşyaları uğurlanıb. Hadisə paytaxtın Sabunçu rayonu Ramana qəsəbəsi ərazisində məcburi köçkünlərin yaşadığı Şuşa şəhərciyində baş verib. Hadisə zamanı həmin şəhərciyin sakini İlqar Babayev və məxsus mənzildən dəyəri 1600 manat olan televizor, məişət əşyaları və 3 qol saatı uğurlanıb. Sabunçu rayonu 12-ci polis bölməsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törədən 34 yaşlı Sərdar Qəzənov və 31 yaşlı Hikmət Qurbanov saxlanılıb. Faktla bağlı araşdırma aparılır.